İsrailin növbəti hücum planı Qəzza yox, İrandır. CNN iki İsrailin mənbəyə istinadən bu barədə xəbər verib. Təbii ki, buna səbəb İranın İsrailə həftə sonu raket və pilotsuz uçuş aparatlarından zərbə endirməsidir. Bildirilib ki, İsrail müdafiə qüvvələri Rəfah şəhərindən təxliyə əmri verəcəkdir, lakin bu məsələ artıq arxa plana atılıb. Xatırladaq ki, bundan əvvəl İsrailin baş naziri Benyamin Netanyahu İsrail ordusunun Qəzza zolağının cənubunda Rəfah əməliyyatının başlanma tarixinin razılaşdırıldığını bildirmişdi. İsrailin hərbi kabineti isə İranın raket və dron hücumlarına veriləcək cavabın miqyası və vaxtı barədə qərarsızdır. Kabinet üzvləri hərbi variantlarla yanaşı İranı diplomatik yollarla dünyadan daha da təcrid etməyə nəzərdən keçirirlər. Onlardan biri Benny Gantz beynəlxalq ictimaiyyətin maksimum dəstəyini qazanmaq üçün İrana vaxt itirmədən cavab verilməsinin tərəfdarıdır. Bu arada İran İsrailə qarşı əməliyyat zamanı pilotsuz təyyarələrin buraxılışının görüntülərini yayıb. İsrailin hərbi kabinetinin üzvü və keçmiş baş qərargah rəisi Qadi Eysenok isə Qəzza zolağında saxlanılan 133 girovdan danışıb. O, 6 ay keçməsinə baxmayaraq, girovları azad edə bilmədiklərini etiraf edib. Həmas bizə böyük ziyan vurdu. 10-15 il bu problemlər davam edə bilər, deyə hərbi kabinetin üzvü bildirib. Xəzər Əbdüləliyev, İlkin Əli, ASTV Xəbər.